ABŞ'ın yeni administrasiyası, Prezident Joseph Biden hüquqi əsası olmayan erməni soyqırımını tanıdı. Sual yaranır. Biden'in bu adımı atmasına məcbur edəni, ermənilərə bu yöndə Joseph'in hər hansı bir tutacağı sözü var idimi? Deməli, saxta soyqırımının tanınması dırnaqarası vədlərdən xəbər verir. Çünki vaxtilə ex-prezident Barack Obama məhz seçkilərdə bu sözü ermənilərə və lobilərinə vermişdi. Amma Obama dönəmində soyqırım mifi, yalanı, ABŞ hakimiyyəti və dünya tanımamışdı. Görünür, Biden'in bu adımı kongresdeki ermeni lobilerinin Joseph üzerindeki zähmetinden, hakkından haber verir. Amerika Prezidenti Joseph Biden ve yeni administrasiya çok büyük bir tarixi sähfə imza attı. Tarixi ve hiçbir hüquqa esaslanmayan, hiçbir tarixi fakta sökənməyən, saxta iddialar esasında ileri sürülən, sırf siyasi mahiyyət taşıyan bir karar kabul ettiler. Saxta soyqırım termini istifadə olundu. Bütün bunlar onu göstərir ki, dünyada ikili yanaşma bugün də davam edir. Bütün bunlar onu göstərir ki, Amerika kimi böyük bir dövlət dövlətçilik prinsipləri ilə, dövlətçilik ənənələri ilə deyil, məhz hansısa qrupların erməni diaspora təşkilatlarının maraqlarına xidmət etmək prinsipləri əsasında idarə olunur. Analitiklər bu saatdan etibarən Türkiyə və Azərbaycanın Amerikaya baxışının dəyişdiyini, Azərbaycanın bu məsələdə daima qardaşlıq mövqeyində Türkiyənin yanında olduğunu bildirirlər. Bütün bunlar onu göstərir ki, Amerikanın Qafqazda, regionda, Orta Şərqdə stabillik, sakitçilik, cəmiyyətlər arasında inteqrasiya, cəmiyyətlər arasında iqtisadi əlaqələrin inkişafı, eyni zamanda Ermənistan və Türkiyə ilə qarşılıqlı əlaqələrin yaranması, Ermənistan və Türkiyə ilə iqtisadi əlaqələrin inkişaf elətdirilməsi, Ermənistan və Azərbaycan cəmiyyətləri arasında sülh, davamlı sülh, inteqrasiya, kommunikasiya xətlərinin açılması, kommunikasiya əlaqələrinin qurulmasında maraqlı deyil. Bütün bunlar onu göstərir ki, Amerika ATƏT Minsk qrupunun həmsədri kimi bir tərəfliyini qoruyub saxlaya bilmədi. Məsələlər bugün ağır məğlubiyyətə düşər olmuş Ermənistanın dirçəlməsinə bir növ təkan verəcəkdir. Siz özünüz də gördüyünüz kimi dünən həm İrəvanda, həm Xankəndində bizim öz torpağımızda, bizim bayrağımız yandırıldı. İndiyənə qədər bizə daha çox ermənofobiyada günahlandıran, son bir ayda xüsusilə günahlandıran Ermənistan siyasiləri özləri açıq şəkildə məsələ türkofobiyanı sübut elədilər, həm Azərbaycana qarşı, həm Türkiyə qarşı. Azərbaycanda rəsmi şəkildə də, hətta Milli Məclisində mövqey ola bilər, qərar qəbul edə bilər bu Bidenin bu tanınması ilə əlaqədar olaraq. Çünki bu bizim təkcə özünün Türkiyənin yanında olmaq demək deyil, eyni zamanda özümüzü müdafiə eləmək deməkdir. Biden hakimiyyətinin qondarma erməni soyqırımı ifadəsini işlətməsi Amerika və Türkiyə arasında münasibətləri kifayət qədər gərginləşdirəcək. Hətta deyə bilərik ki, Joseph'in bu addımı müttəfiq münasibətlərə növbəti çat saldı. Eyni zamanda ATƏT-in Minsk qrupunun sədri kimi Amerikanın Qafqazda fəaliyyətinə, Azərbaycanla münasibətlərinə kölgə saldı. Hansı ki, Qafqazda və regionda Türkiyə və Azərbaycanla münasibətlərin yüksək səviyyədə təmin olunması bugün Amerikanın maraqlarına birbaşa xidmət edirdi. Elvin Güloğlanoğlu, Baku TV.